Öldü böyük şair, qeyrəti həssas. Ömrü şəhid oldu şayəli şərə. Sinədə qurğuşun, ürəkdə qisas. Əyilməz başını, əydi son kərə. Şairin ölümü. Böyük Rus şairi Aleksandr Sergeyeviç Puşkinin ölümündən dərin kədər hissi ilə yazmışdı bu şeiri. Əvəzsiz Lermontov. Görəsən, cəmi 17 yaşlı abası o yaşda bu şeiri deməyə vadar edən neydi? Ama hayatta hiç ne sebepsiz olmur. Zaman gelecek, Abbas Mirza özü şerlenerek hapsedilecekti ve güllelenecekti. Azerbaycan sahnesinin Hamlet'i, Macbeth'i, Şeyh Senan'ı, Qacar'ı, halk artisti Abbas Mirza Şerifzade. Soyadı Şərifov ya da Şərifzadə. Adı isə Abbas. Vəhşi sahibindən aslı nadanların qətl etdiyi adam. O, sadəcə bir aktör idi deyib keçə bilərdik. Amma deməyək. Çünki o, sadəcə aktör deyildi. O, həm də əqidəli, vicdanlı, şərəfli insan idi. Xain ya da cəsus da olmadı heç vaxt. Səhnədə yaratdığı qəhrəmanların heç birindən az qəhrəman deyildi o. Qacar, Otello, Şeyx Sənan, Oktay, Aydın, Don Kixot, Maqbet, Hamlet idi. Abbas Mirzə, Şərifzadə. Aydın Məm, xoş gördük sizi. Sağ olun. Bugün Abbas Mirzə Şərifzadə haqqında danışırıq. Amma belə deyək də, həm də səhnəmizin Qacarı, Otellosu, Maqbeti, Cavad xanı, Qacarı haqqında danışırıq. Yəni, adını sadaladığım bu qəhrəmanların heç biri işsiz keçməyibdi tarixdən. Və Abbas Mirzə Şərifzadə Azərbaycan teatrının, üstəqəl həm də kinosunun elə bir isimlərindən idi ki, onu unutmaq qeyri-mümkündür. Onun haqqında xatirə danışmaq həmişə xoşdur. Və sizin kimi dəyərli bir ustaddan da onun haqqında işitmək bizim üçün çox xoş olardı. Abbas Mirzə Şərifzadə deyəndə adamın gözünün qabağına teatr yox, teatr və onun çoxlu aktorları gəlir. Bilirsiniz, elə bir yerən ki, bu adamın simasında çoxlu rollar, çoxlu aktorlar, ümumiyyətlə, teatrın özü canlanır. Yəni, bu ötəri bir insan olmayıb. Bu, yaradıb, teatrı yaradan, obrazlar yaradan, ümumiyyətlə, işləməyi sevən bir insan olub. Məlim xanım, sizi xoş gördük. Böyük bir zövqlə sizinlə söhbət eləyəcəyik, həm də ayrıca bir zövqdür ki, Şərifzadə haqqında söhbət eləyəcəyik. Bayaq siz çox incə bir məqama toxundunuz, kadr arxası sizinlə söhbət eləyəndə dediniz ki, Şərifzadə böyük, nəhəng, dahi bir aktor idi, həm də rejissor idi. Amma nə deyidi bu nəhənglik, böyüklük, dahilik? Ondan başlayaq, buyurun. Şərqin, daha dəqiq desəm, yaxın Şərqin çox o görkəmli teatr xadimlərini, elə mən ikisinin adını çəkim, biri Ərəblinski, biri Abbas Mirzə. Bunu Azərbaycan teatrı yetişdirdi və bunlar, bilirsiniz, bizim teatr sənəti sferasında böyük duhalar sayılırlar. Böyük istedad sahibi idi. İstedadının miqyası çox geniş idi. Abbas Mirzənin istedadının mayasında ictimai keyfiyyətlər çox idi həddindən artıq. O, bilirsiniz, öz milli teatrına, öz xalqına, öz vətəninə çox bağlı bir adam idi. Üstəlik də o dövrün, o bütün o bədii meyillər ki var idi, milli teatr axtarışları, milli düşüncə axtarışları, o Azərbaycanın, elə bilin ki, humanitar sahəsinin o vaxt üçün
çok büyük nümayəndəsiydi. Abbas Mirzə 1893-cü ildə Şamaxıdan adam olmuşdu. Atası Mirzə Rəsul ziyalı adamıydı. Seyid Əzim Şirvaninin açdığı Üsul-i Cədid məktəbində dərs deyirdi. Elə Abbasın ilk müəllimi də atası olmuşdu. 1902-ci ildə məlum Şamaxı zəlzələsindən sonra onun da ailəsi Bakıya köçür. Yeri gəlmişkən deyim ki, Abbasın böyük qardaşı Qulam Rıza Şərifzadə də naşirliklə məşğul olurdu. Birinci Dünya Müharibəsi illərində Azərbaycandan Türkiyəyə yardım göstərilərkən fəallar sırasında onun da adı vardı. Qulam Rıza mühacir həyatı yaşadığı Türkiyədə 1942-ci ildə İstanbulda vəfat etmişdi. Abbas Mirzənin həyatında baş verən hər hadisə sanki bir mesaj idi. O ilk dəfə teatrla əmisi Mirzə Məmməd Tağının sayəsində tanış olmuşdu. Əmisi onda dini tamaşalar hazırlayırdı və bir dəfə də özünün oynadığı şəbəh tamaşasında əsir qız uşağı rolunu qardaşı oğlu Abbas'a həvalə edir. Hərçənd ki, tamaşada Abbas müəyyən problemlər yaşayır, amma teatr artıq onu öz gizli sehrinə almışdı. Abbas Mirzə bütün bu meyilləri, bütün bu axtarışları, bütün bu dediyim nəslin düşüncə və istəklərini, duyğularını, hamısını elə bil ki, özündə təcəssüm etdirirdi. Çıxırdı səhniyə və nə baş verirdi? Səhniyə çıxdığı andan o obraz yaradıcılığına başlayırdı. Bəlkə də heç artıq o səhnə arxası obraz yaradıcılığına başlayıb çıxırdı səhniyə. Abbas Mirzə gimnaziyaya daxil olmuşdu, amma səhnə düşüncələri də onu tərk etmirdi. Mütəmadi olaraq gimnaziyada keçirilən tədbirlərdə fəal iştirak edirdi. Obraza girmək, kütlə qarşısında çıxış etmək və insanların onu dinlədiyini duymaq Abbasın çox xoşuna gəlirdi. Və məhz gimnaziya illərində maraqlı bir hadisə baş verir. Gimnaziyada baş tutan tədbirlərin birində Abbas müəlliminə şeir demək istədiyini söyləyir və səhniyə qalxır. Lermontovun Şairin Ölümü şeirini oxumağa başlayır. Şeiri söyləyəndə elə bilirdim ki, dilim ağzımda şişib, bədənim gah qızıb, gah soyuyurdu. Amma bütün bunlara rəğmən, mənim bütün fikrim, diqqətim şeirin məna və məzmunundaydı. Bu bir tərəfdən məni sakitləşdirir, bir tərəfdən də coşdururdu. Və yavaş-yavaş hiss edirdim ki, artıq tamaşaçılardan çəkinmirəm. Əslində, bu sadəcə tamaşaçılardan çəkinməmək yox. Həm də qarşıda Şərifzadəni gözləyən ağır işgəncələr və repressiyalara hazırlıq mərhələsi idi. Amma nə atasının etirazı, nə də mühitin mütiliyi Şərifzadəni öz yolundan döndərə bilmədi. O inadla həqiqət bildiyi yolda addımlamağa davam edirdi. Abbas Mirzənin səhnədən tamaşaçı salonuna çox böyük təlqin gücü var idi. Elə bilin ki, o translyasiya sözü var, o çıxırdı, səhnədə nə düşünürdüsə, düşündükləri çox geniş maşdablı idi. Nə duyurdusa, duyğuları çox qatlı idi. Müsbət ideal uğrunda insanları mübarizəyə çağırırdı. 1915-ci ildə Bakıda firma səhmdar cəmiyyəti öz firmasını yaratdı. Rusiyadan dəvət olundu bura Boris Svitlov, rejissor. Bu da gələn kimi, filmlər ki, çəkəcəkdilər burada deyə, başladı bu teatrlara gedib tamaşalara baxmağa. Və orada özü üçün qeydlər aparırdı. Bunları mənə danışıb, Ağarca Quliyev, Azərbaycan kinosunun yaradıcılarından biri, kino rejissor Ağarca Quliyev danışıb, hansı ki, Abbas Mirzə Şərifzadə ilə dost idi. Günlərin bir günü, Abbas Mirzə Şərifzadə öz truppası ilə bir yerdə haradasa qastrolda olur. Birdən telegram alır bu. Telegramı da Abbas Boris Svitlov ona göndərmişdi ki, Knyaz Dəmir Bulat, belə bir film çəkirik və istəyirik ki, səni dəvət eləyək, gəlib baş rolu oynayasan. Artıq o teatrda görüb deyə də o sınaq çəkilişi zadı yox idi. Yəni, o görmüşdü, demişdi, elə bu yaxşıdır bu. Və bu da yarımçıq qoyur qastrol səfərini, qeydir, gəlir və o filmə çəkilir. Bu olur 16-cı il. Bax, bunun kinoya gəlməyi belə olur. İlahi, mənə bu dünya
necə də mənasız, miskin görünür. Hər yanda rəzalət, hər yanda dəhşət, baxımsız baxcanı kol-kos basan dək əclaflıq, alçaqlıq tutub dünyanı. Hamlet. Dünya ədəbiyyatının ən kədərli və alovlu qəhrəmanı. Bəşəriyyətin əbədi xəyanət yarasını almış çılğın qəhrəman. Azərbaycan teatr səhnəsində Hamleti ilk dəfə Abbas Mirzə Şərifzadə oynayıb. Cəfər Cabbarlının tərcüməsi ilə Tüqanovun səhnələşdirdiyi bu tamaşa 1926-cı ildə Dram Teatrının səhnəsində qurulmuşdu. 1930-cu ildə dekada idi də, sənət dekadası. Orada ilk dəfə Azərbaycan dilində Moskva Teatrının səhnəsində Hamleti oynadı. Və səhv eləmirəmsə 41-ci ildə Moskvada bir qəzet çıxırdı ingilis dilində. 41-ci ildə orada dünyanın görkəmli Shakespeare ifaçılarının şəkilləri verilmişdi və orada bizim Abbas Mirzə Şərifzadə də Hamlet rolunda şəkili ilə Azərbaycan teatrını təmsil eləyirdi. Cəfər Cabbarlı deyirdi ki, sənət Şərifzadə ilə bərabər doğulmuşdur. Sənət onun qanında, iliyindədir. Otello, Şeyx Sənan, Oktay, Aydın, Don Kixot, Maqbet, Teymur Ağa, Siyavuş, Dəli Knyaz, Hamlet, İblis. Bu obrazların hər birində o mükəmməl idi. Canlandırdığı qəhrəmanın elə özü idi. Fotoların dili olmasa da, həqiqət cizgilərdə aydın əks olunub. Abbas Mirzənin yaratdığı obrazlar romantik, üsyankar, əhval-ruhiyyəli, haqsızlığa etiraz eləyən, ədalətsizliklə mübarizə aparan, heç nədən qorxmayan, çəkinməyən, belə güclü temperamentə malik, gözəl nitqlər söyləməyi bacaran obrazlar idi yaratdığı obrazlar. Bu, Böyük Cavidin dramaturgiyasıydı. Bu, Böyük Cabarlının dramaturgiyasıydı. Bu, Böyük Shakespeare'in, Böyük Şillerin. Yəni, mən siyahini həm Azərbaycan dramaturgiyası, həm dünya dramaturgiyasından artıra bilərəm. Bəllidir ki, nə idi bu? Cəfər Cabarlı ilə də ən yaxın dost olub bu. Bunu da mənə danışırdı Əlili, rəhmətli Əlili. Ki, çox yaxın dost olublar bunlar. Abbas Mirzəyə deyir ki, gərginən, kinostudiyada kurslar açılır. Moskvadan, Leningraddan gəliblər bura mütəxəssislər. 25-27-ci illərdə belə bir kurs oldu. Beş, gəl, sən də burada bir dərs keçkinən. Çağırırlar onu, qabıl eləyirlər və deyirlər ki, sən həm dərsə qulaq asacaqsan bir şagird kimi, həm də özün də burada aktyorluqdan dərs deyəcəksən. Və bu deyir. 2 il orada bu adam işlədi və aktyorluqdan dərs dedi. Böyük təəssüf hissi ilə qeyd edim ki, Şərifzadənin yaratdığı obrazların lent yazılarını qoruyub saxlamaq mümkün olmayıb. Təbii ki, bu da onun dırnaq arası cəsus damğasının güdasına gedib. Sadəcə bu kiçik fraqmentdən başqa. Od gəlini tamaşasında Abbas Mirzə Şərifzadə. Cəfər Cabbarlının sözlərini indi yada salmaq istəyirəm. O yazır ki, Azərbaycan teatrı elə bilin ki, bir yetim cocuqdur. Ayağa dura bilmir, sürünə-sürünə gedir və qəfil iki güclü əl, bunun biri Ərəblinski, biri Abbas Mirzə Şərifzadə. Bu əl gəldi və bu yetim cocuğu qaldırdı, qaldırdı və irəliyə doğru aparır. Çox deyir, çətinliklərlə doludur bu yol, çox məşəqqətlərlə doludur. Amma irəliyə gedir bu iki insanın əli ilə, indi obrazlı deyirdi, bu yetim cocuq Azərbaycan teatrı irəliyə gedir. Bu həqiqətən də belə idi. Faktlara görə Cəfər Cabbarlı Oktay Eloğlu əsərini məhz Şərifzadə üçün yazıbmış. Cabbarlı Şərifzadəyə əsəri təqdim edəndə deyir ki, burada yaratdığım obraz sənin obrazındır. Fərq sadəcə adınızdadır. Onun adı Oktay, sənin adın Abbasdır.
Amma ikinizin də həyatda qayəsi birdir. Oktay Eloğlu da, Oktay nə yaşayırdısa, o bütünlüklə onu salona ötürə bilirdi. Və salon ən əsas məsələ, o hakim idi tamaşaçının üzərində. O böyük hökm sahibi idi. Abbas Mirza'nın səsini dinleyin. İnsan həyatı zəhərləyən, insan biləyi zorlayan, yapma kanunlara, təriqətlərə, dinlərə, müxtəlif fikirli uydurma Allahlara, 124 bin Allah tazirinin 124 bin vicdan bayvışının yarattığı, yaramazı yapma eski kullar dünyasına karşı yüz yüze durup, yüz adam değilim, yoktur Allah, yoktur Allah. Benim Allah, benim yeryüzünde heyal saadetin yaratıcısı, benim göylerin derinliğinde, varlığın güzelliğinde gülümseyen mavzudatı tedessüm ettiren Allah benim özümdedir, benim Allah. Azerbaycan'ın ilk milli kino rejissoru Abbas Mirza Şerifzade tarihte yaşıyor. Azerbaycan kinosunun tarihinde ilk milli kino rejissor. İlk milli kino dramaturq da Cəfər Cabarlı. Şərifzadə teatr ve kinomuzda rejissor kimi birincilərdən idi. Şeyx Sənan, Oktay Eloğlu, Aydın, Ağa Məhəmməd Şah Qacar, Qacar Kərəm, həmçinin Leyli və Məcnun, Əsti və Kərəm, Aşıq Qərib, Şah İsmail operalarının quruluşçu rejissoru. 1929-cu ildə çəkilən Hacı Qara, Bismillah, Qilan Qızı, Məhəbbət oyunu filmlərinin quruluşçu, rejissoru da məhz Abbas Mirza Şərifzadə idi. Və sonra 24-cü ildə Bayquş filmi çəkilir. Bayquş filmi çox təəssüf ki, bizim bir filmlər qalmayıb bizdə. Qalmayıb. Bayquş filmində bu xan rolunda çəkilir. Ağarzı Quliyev də əli rolunda, nökər rolunda çəkilir və burada bir yerdə bunlar iştirak edirlər filmdə. Və bu filmdə çəkiləndən sonra deməli, bu qərara gəlir ki, özü filmlər çəksin. 24-cü ildə deməli, Azərbaycana səyahət adında bir böyük bir tam metrajlı sənədli film çəkir. Bütün Azərbaycanın o rayonda, Qarabağdan tutmuş, Şəki, Ağstafa, bütün də rayonları əhatə edir və orada bir növ biz onu adlandırırıq mənzərə filmi. Amma çox təəssüf ki, o film də qalmayıb. Niyə qalmayıb bu filmlər? Ona görə ki, 38-ci ildən sonra repressiya dövrü. Mənə götürüb belə xəttlədilər də. Bu filmlər nəyin üçün? Bu filmləri niyə dağıdırsınız? Yəni bu filmləri də yox elədilər. Bilirsən, nə var, nə var? Bunu Abbas Mirza Şərifzadə çəkib. Mənə verirlər Bismillah filmini çəkməyi. Bismillahı bu ssenarini oxuyandan sonra imtina eləyir. Deyir, mən bunu çəkə bilmərəm. Bilirsiniz, niyə görə? Çünki 20-ci illərin ortalarında Allahsızlar cəmiyyəti yaranmışdı. Bu Allahsızlar cəmiyyətinin üzvləri o vaxtın o sənətkarları mənə danışırdılar ki, bizdə deyir, elə adamlar var idi ki, yəni kinoda yox ha. Ümumiyyətlə, cəmaatın içində kitabçanı, knişqanı saxlayırdı burada. Çağırdı, gör, mən Allahsızlar cəmiyyətinin üzvüyəm. Fəxr eləyirdilər, müəyyən adamlar. Yəni, belələr də olub. Bax, həmən dövrdə dinə qarşı mübarizə aparılırdı və onlardan da biri bu idi ki, bu film çəkilsin, Bismillah filmi çəkilsin. Özü də ssenarini yazan da Rusdur, heç bizimki dövr. Abbas Mirza deyir, mən deyir, bunu çəkə bilmərəm. Çünki mən deyir, Allahsız dövrəm axı, mən götürüm çəkim bunu. Amma Sovet hökumətinin də bir şeyi vardı da, məcburi eləməlisən. Bax, bu idi ya, məcburi. Abbas Mirzənin, belə deyək, faciəsinin kökü deyil, oradan başlaya bilərdi də, hər halda repressiya olundu. Məsələn, Bismillah filmini çəkmək istəmədi, çünki Allahsızlıq təbliğ olunurdu. Yığılırdı da, bunlar, yəni, damla damla yığılırdı da. Miskal miskal deyirlər, bizdə Azərbaycanlılarda miskal miskal yığılırdı. İndi zarafat dövrdə gedib söhbət çatırdı kinonun rəhbərlərinə ki, imtina eləyir bu adam.
istemir çekmeye. Bu deyir, mən Allahsız döyürəm. Bir nəfəri də qoşunlarına. Filmin operatoru ikinci rejissor olur. İkinci rejissor ki, bunu çekməlisən. Və bu intihası çəkəndə burada eleştiriklər vurur ki, yəni bu dini yox, dini yox. Dinə xidmət edən bəzi mollalar fırıldağa yol verirdilər və cəmaatı aldadırdılar. Bu istiqaməti götürür. Rakursu elə götürür. Hə, burada özü də... Saxta mollalar belə deyək də. Saxta mollalar. Burada deməli söhbət nədən gedir? Bir molla içkidə içir, əməlli başlı, gizli şəkildə. Sonra xalqın deməli həyat yoldaşlarına göz dikir. Bu filmdə göstərirlər onu. Və bunun uşağı olmur, gəlir ki, bir dua yaz, bunun uşağı olsun. Mən bir şeyi qəribə gəlir mənə ki, bu olub 20-ci əsrin əvvəli. 20-ci əsrin sonlarında bu hadisə təkrar olundu rayonlarımızın birində. Dedim, ilahi, yəni bir əsr keçib üstündən. Hələ də dəyişməyib. Yenə də bizim bu beynimiz hələ o bir əsr əvvələ gedir. Yəni, birisi ona mən deyirəm ki, o filmləri göstərmək lazımdır. Qoy bu valideynlər görsünlər ki, nələr olur. Bunun üç bədii film çəkildi də bu. Hacıqara. Hacıqara çox gözəl bir film alınmışdı. Ondan sonra bir müddətdən sonra çəkdi Məhəbbət oyunu. Bir zəif də olsa, amma baxılırdı filmlər. Sonra Hacı Eyvanın xatirələrində var, sonra Əzizə Məmmədovanın. Ki bu adam çox oxuyurdu. Mütaliyyə. Montaja xüsusi diqqət yetirirdi, çünki kinonun canı montajdadır. Və ona görə bu belə şeylə oxuyurdu, öyrənirdi. Sənət həyatını o sürətlə və uğurla yaşayırdı. Sanki həyat özü bu fürsəti ona bilərəkdən verirdi. Çünki 1936-cı ildən onun həyatı sözün əsl mənasında cəhənnəmə çevriləcəkdi. Rejim istedadlı sənətkarı böyük xəyanətkar elan edəcək, ona işgəncələr verəcək, saxta ittihamlarla zindana salacaqdı. Teatrsa onun üçün sadəcə şirin bir xəyala dönəcəkdi. Əqidəsinə, ruhuna heç vaxt xəyanət eləməyibdi. Çox sadə bir insan idi. Abbas Mirzə gülürdü, tamaşaçılar gülürdülər. Ağlayırdı, tamaşaçılar ağlayırdı. Qəzəblənirdi, mübarizə aparırdı. Tamaşaçılar da o ruha köklənirdilər və böyük əqidə və ruh sahibi idi. Abbas Mirzə ilk dəfə 1921-ci ildə Hənifə Akçurin adlı xanımla ailə həyatı qurur.
Yazılanlara görə bu çox romantik bir eşq münasibəti idi. Abbas gənc xanımı gimnaziyada qarşılayır, dostu Bülbüllə eyvanının altında serenada belə oxuyurmuş. Onda Abbasın 28, Hənifənin isə 19 yaşı vardı. Onların bu evlilikdən iki oğlu dünyaya gəlir, Ertoğrul və Qaratay. Ancaq nədənsə bu romantik eşq macərası bir müddətdən sonra ayrılıqla bitir. İkinci dəfə Şərifzadə Mərziyə Davudova ilə evlənir. Bu izdivacdansa sonradan valideynlərinin yolunu davam etdirəcək aktrisa Firəngiz Şərifova dünyaya gəlir. Firəngiz xanım deyir ki, bizim evə dövrün ən görkəmli adamları, yazıçılar, musiqiçilər, aktyorlar, yəni ziyalılar yığışardılar. Abbas Mirzənin ailəsi buyudu. Mərziyə xanım da bizim böyük sənətkarımız idi, gözəl bir insan idi, çox necə ata-ana intellektual insanlar idi, səviyyəli. Firəngiz xanım da elə idi və sonra da indi bu günləri onların Firəngiz xanımın nəvəsi Eldar bu Eurovision müsabiqəsində birinci yer tutdu. Firəngiz xanımın oğlunun oğludur. Abbas Mirzənin nəticəsi olur da. Yəni görürsünüz ki, bu nəslin incəsənətə, Azərbaycan mədəniyyətinə xidməti böyükdür və davam etməkdədir. Abbas Mirzə Şərifzadə 1936-cı ildə SSR-i xalq artisti adını alır. Cəmi bir il sonra isə onun həyatını əlindən alacaqdılar. Vəhşi rejim əslində digərləri kimi Şərifzadənin də günahsız olduğunu çox gözəl bilirdi. Amma insan qanına susayan vəhşi və əcaib Stalinin də əmrləri yerinə yetirilməli idi. Şərifzadə 1937-ci ildə həbs edilir. Onun mənzilini ələk-vələk edirlər. Əllərinə keçən bir teatr qılıncı və iki teatr tapancası isə silah adıyla müsadirə olunur. Bilirsiniz, şərliyirdilər, böhtanlayırdılar. Abbas Mirzə həmin böhtanlara düçar oldu. Qəfil, özü də teatrdan çıxıb evinə gedəndə yolda onu həbs elədilər. Dekabrın 4-də onu həbs elədilər 37-ci ildə. 38-ci il noyabrın 16-sında güllələdilər. Bəli, onu güllələdilər. Görün, neçə ay ona olmazın işgəncəsini veriblər. Ona olmazın ağır acısını veriblər. Bilirsiniz, həm fiziki, həm mənəvi, insanlığa layiq olmayan adamların ki, onun bu işgəncələrini çox istedadından qururdular. Onu incitmək üçün 50 dənə üsula əl atırdılar. Mən bilirəm onların familiyasını, dilimə almaq istəmirəm. Onların içərisində ermənilər də var idi. Və sonra mən yenə də Rus tarixçilərinin o dövrlə bağlı yazılarında mən oxudum ki, o adamlar sən demə, hər gün insanlara durmadan işgəncə verməliymişlər. Yoxsa ağılları başlarından çıxırmış onların. Onlar dəlilik dərəcəsinə çatırmışlar. O qədər bunlar artıq necə qəssab idilər bunlar, bilir, insan qəssabı vərdiş eləmişdilər. Bunlar vərdiş eləmişdilər və siz görün bu yaramazların əlinə kimlər keçdi. Çox ağrılıdır indi danışıram. Gözümün qabağına elə bilin ki, mən görürəm onları. Bilirsiniz, bu repressiya ilə bağlı bizim böyük sənətkarlarımız istəyir ədəbiyyat, istər aktyor, rejissor, yəni axtarırdılar. Harada ilişdirmək olar. Qardaşı, misal üçün, Fransadadır. Mının qardaşı İranda. Və salam. Ayrı sübut lazımdır burada. Sən əlaqə saxlayırsan, casusluq eləyirsən. Bu, KGB-nin iş üsulu idi. Dəstxətli idi, bəli. Dəstxətli idi. Özü də, özü hiss elətdirmədən elə bir vəziyyətə getirib çağırdırdı ki, o tutulan adam özü məhtəl qalır deyə ki, bu hardan gəldi, çıxdı. Mərhum professorumuz Əziz Şərif, Şərifzadə ilə bağlı xatirələrində onun həbs olunduğu günü belə təsvir edir. Həmin gün yenə də Şekspir var idi, özü də doğma teatrda. Tamaşa bitdikdən sonra zaldan gələn sürəkli alqışlar aktyoru bir neçə dəfə təkrar səhnəyə qayıtmağa vadar eləyir. Və şahidlərin də dediyinə görə, həmin gün Abbas Mirzə Şərifzadənin simasında çox qəribə bir kədər var idi.
O sonuncu dəfə səhnənin laf yaxınına, tamaşaçıların laf yaxınına gələrək qollarını geniş açdı və sanki o son dəfə tamaşaçılarını qucaqlamaq istəyirdi. Həqiqətən də həmin gün Şərifzadənin tamaşaçıları ilə son görüşü idi. Adi, mən bəzi mənbələrdə göstərirlər ki, Şərifzadə teatrda olanda tamaşadan sonra onu həbs edirlər. Amma bəzi mənbələrdə də göstərilir ki, evində həbs olunur. Hansı daha çox həqiqət uyğundur? O vaxtın adamları da danışırdılar onu, köhnələr də. Danışırdılar ki, onu teatrdan aparıblar. Özə tamaşanı gözləyiblər, tamaşa qutarsın. Getdi iş, belə bir söz də işlədi bu gedəndə. Rus tarixçilərinin mən yazılarında oxumuşam ki, Stalinin ət maşınına həmişə insan qurban getməli idi də, qurban verilirdi. Və bu ət maşını da adi insanlar istəmirdi. Bu da görkəmlilər istəyirdi. Və o görkəmlilərin də başında bizim teatrdan o vaxtı nə qədər insanlar getdi. Abbas Mirzə getdi, Ülvi Rəcəb getdi. Əldə olunmuş məlumatlara görə bir xarici dövlətin xeyrinə cəsusluq edib. Bu sətirlər Abbas Mirzə Şərifzadənin həbs olunması barədə tərtib olunan arayışdandı. Dırnaq arası əldə edilmiş məlumatlar isə ağla gəlməz işgəncələrdən sonra 1924-34-cü illərdə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi olmuş Ruhullah Axundovun verdiyi ifadədir. Ruhullah Axundov ifadəsində bildirib ki, o əks-inqilabi millətçi təşkilatına Milli Dram Teatrının direktoru Əli Kərimovu. Kərimov da öz növbəsində Abbas Mirzə Şərifzadəni təşkilatla tanış edib. İfadələr bir-birinin əksinə idi. Ruhullah Axundovdan fərqli olaraq Əli Kərimov Şərifzadənin adını ümumiyyətlə çəkmirdi. Onunla bağlı verilən bütün suallara konkret rədd cavabı verirdi. Amma dırnaq arası rejim fədakarları isə Şərifzadəni mütləq İran casusu elan etməli idi. Məsələnin əsl mahiyyəti isə bu idi. Belə ki, 1932-ci ildə Gəncədə olarkən Şərifzadə o vaxt deyildiyi kimi bir neçə dəfə İran konsulxanasında olmuşdu. Konsulxananın rəhbəri teatr aşiqi idi və Şərifzadənin oyunlarını çox bəyənirdi. O dəfələrlə Şərifzadəyə baxmaq üçün tamaşalara gəlirdi. Və bununla əlaqədar olaraq bir neçə dəfə o həm Şərifzadəni, həm də həmkarlarını səfirliyə qonaq qismində dəvət etmişdi. Bütün məsələ bundan ibarət idi. Və salam. Abbas Mirzə Şərifzadənin üzünə də duranlar var idi. Çünki o hər kəsən öz canı üçün əlləşirdi də. Çünki bilirsən, bir var ki, bəzi filmlərimiz var, o dövrün filmləri. Deyir ki, mən deyir, bunu bilmirəm və eşitməmişəm. Amma bıraxırdılar onu. Amma orada bıraxmırdılar axı. Orada səni elə bir vəziyyət salırdılar ki, sən artıq üzə dururdun. O dövrdə elə bir girən ki, mən bu arxivdə işləyəndə kinoyla bağlı orada Hüseyin Cavidin bir sənədinə rast gəldim. Mircəfə Bağrovə yazmışdı. Məni incidirlər. Mənə imkan vermirlər ki, mən rahat yaşayım. Xahiş edirəm, mənə köməklik edəsiniz. Təxminən bu bir dənə kağızda. Özə göy rəngində kağız idi. Onu yazmışdı. Mircəfə Bağrovun orada qolu var idi. Bir dənə qol çəkib belə, heç kimə yazmayıb. Görünür, götürür, tullayıb qırağa belə. Bilirsəm, bunların hamısını belə gediblər də. Konsul nə deməkdir? Konsul ölkələr arasında mədəniyyət körpüsü, elm körpüsü salır da. Sonra dedilər ki, Ruhullah Axundovla bağlı, güya Abbas Mirzə Ruhullah Axundovun redaktəsi ilə türkcə lüğəti istəyib ki, əldə eləsin və versin İran konsuluna. Bunu da üzünə adam durğuzdular, bir ləyaqətsiz bir adamı durğuzdular. Qəzet kioskunun satıcısı və üzə durdu ki, bu belə olubdu. Sonra yazdılar ki, bir neçə adam üzə durub, amma sonralar bəraət qazanandan sonra o sənədlər araşdırıldı. Məlum oldu ki, heç kəs bir dənə o köçükdə işləyən yaramaz. Uzun, yorucu işgəncələrlə dolu dindirmələrdə Şərifzadə bacardığı qədər dözüm göstərir. Ümumiyyətlə, mən teatrdan başqa bir şey bilmirəm desə də,
Onu artıq həbs olunmuş Hüseyin Cavidin, Mikail Müşfiqin əsərlərini də təbliğ etməkdə suçlayırdılar. Boynuma alırsan? Alıram. Boynuma alıram ki. Boynuma alıram ki. Hamlet, Otello, Macbeth rollerini oynarken... Şeyh Sənan, İblis. Şeyh Sənan, İblis rollerini oynarken... Həqs İnqilabı Təşkilatın göstərişlərini həyata keçirmişəm. Su. Ramiz Həsənoğlu. Cavid Ömrü filmində də bu Abbas Mirzə Şərifzadənin o səhnəsi var. Ona necə işgəncə verirlər. Həqiqətən olmuş o əhvalatlardır ki, bu filmdə olduğu kimi canlandırılmışdı. Abbas Mirzəyə o qədər işgəncələr veriblər ki, bihuş halda imza atıb müəyyən sənətləri. İmza atmağa məcbur eləyiblər ki, bəli, mən casusam. Abbas Mirzə heç kimlə bağlı heç bir ifadəyə imza atmır. Onu yalnız şahid ifadələr əsasında günahlandırır və işinə daha bir ittiham əlavə edirlər. Abbas Mirzə Əksinqilabi Burjua Millətçi Təşkilatının üzvüdür və 1938-ci il oktyabrın 19-da məhkəmə öz hökmünü verir. Şərifov Abbas Mirzə Rəsuloğlu casusluq fəaliyyətinə görə güllələnsin, əmlakı müsadir olunsun. Şərifzadə haqqında çıxarılan bu hökm təxminən bir ay sonra, noyabrın 16-sında həyata keçirildi. Hər halda bu böyük sənətkar idi. İndi düz deyə orada o qərar çıxardan adamlar maraqlı idilər bunu güllələməyinə. Qeyri-millətlərdən idi axı adamlar. Amma onların da içərisində baş bizimkilərdən də var idi. Ola bilər ki, haradasa gecikdiriblər ki, bəlkə Mircəfə Bağırov, bəlkə bir insafa gələr ki, bu adam tamaşaya da özü də baxı-baxı. Yəni, bu adamın doğrudan nə günahı ola bilər ki, bunu biz gülləliyirik. Ola bilər, bəlkə də mənə gəlir ki, ancaq o ola bilər ki, kiminsə insafına gəlib ki, dünyanın işini bilmək olmur da, bir görsən ki, laftan nəsə bir möcüzə baş verir. Firəngiz xanım deyir ki, anam deputat idi, anamın imtiyazlı kartları var idi və o yemək ala bilirdi evə. Çətin illər idi, sonra Böyük Vətən müharibəsi başladı, aclıq illər idi. Anam ta müharibənin axırına qədər, 37-ci il Abbas Mirzə həbs olunandan, yəni bir-birinin dalınca başlandı da bu həbslər, ta Böyük Vətən müharibəsi qutarana qədər mənim anam gündə 3 dəfə 25-30 nəfəri bizim evimizə yeməyə dəvət eləyirdi. Bu tutulanların evladları idi. 1955-ci ilə qədər ailəsi onun necə öldüyünü bilmir. Həmin il oktyabrın 15-də sənətkarın qızı, tanınmış aktrisa Firəngiz Şərifova Dövlət Təhlükəsizliyi Komitəsinə müraciət edərək atasının son taleyi haqqında məlumat verilməsini tələb edir. Abbas Mirzə Şərifzadə 1955-ci il sentyabrın 17-sində SSRİ Ali Məhkəməsinin hərbi kollegiyasının qərarı ilə bəraət alır. Artıq bu bəraət söhbətləri ölkədə başlamışdı. Firəngiz xanımın da gözəl yazısı var idi, özü rus dilində təhsil almışdı. Firəngiz xanım dedi ki, mən başladım yazmağa və sonra atama bəraət verdilər. Atamın mülkünü 720 manat o vaxtın pulu ilə dəyərləndirib, iki qardaşıma bir də mənə, onun deməli üç evladına o pulu verdilər. Və Firəngiz xanım sonra yazıb ki, mən bilmək istəyirəm, mənim atam necə, yəni həlak olubmu, xəstələnibmi və ona deyiblər ki, 41-ci ildə o infarktdan dünyasını dəyişib, yəni yalan üstündə. 1955-ci il oktyabrın 31-də SSRİ Ali Məhkəməsinin hərbi kollegiyası tərəfindən Şərifzadənin oğlu Karataya qəbz verilir. Qəbzdə belə yazılmışdı. Şərifov Abbas Mirzə Rəsuloğluna qarşı məhkəmə işi 17 sentyabr 1955-ci ildə SSRİ Ali Məhkəməsinin hərbi kollegiyası tərəfindən baxıldı. 56-cı ildə hələ belə kağızda, bir parça kağız yazıldı ki, bu yalandır, bu yalandır. Nə olsun ki, getdi, neçə min azərbaycanlı elə güdaza getdi.
Biri de Şerifzade idi. Biri de Şerifzade. Böyük dahi trajik aktör. Hayatı belere tragediyle kurtardı. Faciayla kurtardı. Çok teessüf. 36. ilde o Macbeth obrazını yarattı. Çok büyük uğur kazandı ve artık bu o senetin zirvesinde çok profesyonel bir seviyeye çatmış senetkarın işiydi. Onun ahırıncı bizim sahnemizden ucalan sesi o Macbeth'in sesiydi. Sonra susturdular o sesi. Size rezilliğin, eğlenlerin, dikbaş halefleri, mağrur eyyanlar, tali kırmancıyla döyülenleri, köle tabanıyla tapdalayanlar. Yani mağrur Hamlet nagislere deyirdi ki, sizin gücünüz yalnız sizin rezilliğinizdedir. Sizi ayakta saklayan yalnız sizin köle tabanlarınızdı. Ona göre de siz yalnız iğrenç hatırelerle hatırlanacaksınız. Böyük təəssüf hissiyle qeyd edim ki, Abbas Mirzə Şərifzadə ile bağlı evvelde de qeyd etdiyim kimi elimizde heç bir video görüntü yoktu. Aktördan bize kalan sadece fotoşekillerdi. Ona göre de biz onu size yalnız fotoşekillerle təqdim edirik. Ama olsun, insanlar var ki, heç bir görüntüsüz, heç bir fotosuz belə başkalarının kalbinde canlı hatirə kimi qala bilirlər. Şərifzadə kimi. Bax, əsl həqiqət də elə budur.